Heç düşünmüsünüzmü? Şərqlə qərb harda qovuşur? Macəra mədəniyyətlə harda görüşür? Səyahət dostunuzu götürüb Azərbaycanda bunu öyrənməyin vaxtıdır. Bəs niyə ikiniz üçün Azərbaycan? Təsəvvür edin, Bakının köhnə şəhərinin dolambac küçələrində gəzirsiniz. Bir tərəfdə qədim divarlar, digər tərəfdə isə gələcəyin alov güllələri. Ağlınızı başınızdan alacaq küçə yeməkləri var. Qaynar qutabdan dadın və ya ən təzə paxlavadan, bəli, paylaşmaq qətiyyən tövsiyə olunur. Amma təkcə şəhər ab-havası deyil. Qəbələnin yamyaşıl dağlarında əl-ələ gəzin və ya palçıq vulkanlarında mükəmməl ikili selfie çəkin. İnanın mənə, ən yaxşı mənada qəribədir. Buradakı yerli cəmaət qonaqpərvərdir. Sizi çaya dəvət edəcəklər, yəqin ki, ömürlük dost olacaqsınız və bələdçi kitablarında olmayan hekayələr eşidəcəksiniz. Üstəlik, xərcləri bölmək, pul qabını sizə təşəkkür edəcək. Bəs mədəniyyət, alov pərəstlik məbədlərindən spontan küçə musiqisinə qədər hər gün yeni bir hekayədir. Birlikdə səyahət etmək 2 qat xatirə, 2 qat gülüş deməkdir. Və bəlkə də ən yaxşı Insta yerini kimin tapdığı barədə kiçik bir dostluq rəqabəti. Beləliklə, yüngül yola çıxın, marağınızı özünüzlə gətirin və Azərbaycanda 2 nəfərlik möhtəşəm səyahətə hazırlaşın. Macəra paylaşanda daha yaxşıdır.